Türk dele. Ol aşık fazlaneşin. Dedi ya Rabbi bela yolla, bela teşmesin. Gül inayet, nefese ahirimi eyle kabul. Yanmışam eşkime, hakisi derimi eyle kabul. Kudayım bu çukur yerde, bugün niyete pervazım var. Neyzelerden atılan şehperimi eyle kabul. Üç peruk dağ gören kalbime, üç aya yazıp kürecimden dağlar kozlarımı eyle kabul. Baş senin, sine senin, bu sinema yine senin. Pozulup dur erezin cahemini eyle kabul. Rehleri revan eyle kasırganı, emrele xəncərə kəsimlə gələr qürəti var. Nəzr-i eşqimdir susuz həncərimi eylə qəbul. Səsləyir yarələrim adımım əmməsdə olurlar. Zogdən coşdanan eşq etərimi eylə qəbul. Biləyəm söz yərə düşməz Xudaya nə qalar başda nə muda hər qaltında mələ. Ay əvvəl Can Atma sirrin sənin sərləşgərimi eylə qəbul. Dərdə ümmət belimi büçdülər qardaş ölümü. Əlqəm üstündə düşən əfsərimi eylə qəbul. Qasimim mal əsəlim saldılar Şami yolumu. Atasız deyir o bole əhmərimi eylə qəbul. Bəh, bəh, bəh. Xudayı mən hər nə cəhdim evin abad olan ədə eləmədim. Böyük Allah kiçik əzgərimi eylə qəbul. Sözdən keçiyəm, bundan izafə mənə çatmaz. Səhvil verim böhlərimə, sözdən keçiyəm. Titrədib nagən imamın sözü doqquz təbəqi. Qasədə bəh gətirdi yerə peyğamı həqiq. Dedi Hüseyin, xilqətin hər iki aləm sənə xatırdır Hüseyin. Çəşmə tarix bu misar və nazırdır Hüseyin. Sən qəhrəman dur əyağa mihəni və rəcvət elə. Ənbiya ərşidə pişvaz və nazırdır Hüseyin. Ya Zəhra Hüseyin Şühəda kon gerek vurmuşla gelen məqdəm və Sədr məclisdən Əbim İbn-i Məzanirdi Sən bundan bir yana hıcmaz edin Sən sinəvin üstə sıxan divi dua eyləyir Sinəvin üstə sıxan divi dua Bu Süleymanlı qıvın rütbəsi faxirdir Sən, sən kimi şer yazılmaz sən üçün mən demişəm Ama desən, xalqın görməcə xoş zariqə şairdir Sən, dəstəm azalma əbibim ki nəmaz gözləm Canım zalim Nida geldi sen Destem azalma Habibim Ki namazın özüzen Niyet etmiş Mağazabud mükebbirdi Sen Nida geldi Hüseyin Gibli axtarma bu çölde Öz ve sen
sözde öz ve sözden eler ruhumuz vehdetimiz varlığımız bir düzün her gün ceddin öpüp kesmeyecek her ceretimiz olmaz son zeb meramınla mugayirdin sen katili hali ele bilmeyen ben bu necim zemin verim sen zeme yere düşmesin katili hali ele başı daldan kesin katili hali ele başı daldan kesin o deni alemi bir halide mağırdı Hüseyin bu bende dünyaya değer dedi Hüseyin yum gözüm yum gözüm kurtaray şeyle bir öldürdü özüm.